Şuşada illər əvvəlki həyatın qaytarılması müstəvisində 450 mənzilli yaşayış kompleksinin inşasına 2022-ci ilin oktyabr ayında başlanılıb. 23 çox mərtəbəli yaşayış evindən ibarət kompleksdə əsas tikinti işləri artıq yekunlaşıb. Şuşanın memari üslubunun qorunması burada ən incə məqam olaraq hesablanır. Hal-hazırda tikintinin yekunlaşma mərhələsindəyik. Landşaft işləri və fasad işlərlə məşğuluq. Burada əsasən birinci növbədə keyfiyyətə, yəni bütün həm materialların keyfiyyətinə, həm işçinin keyfiyyətinə, bir də əsas məsələ belə deyim də Şuşanın köhnə memarlığına uyğun. Və indi arxada görülən bütün binalarda orada olan daşların hamısı Şuşanın öz qaya daşındandır. Onlar əllə, yan makinalarla hamısı kəsilir, təzədən işçiliklə düzəldilir. Kompleksdəki binalar Şuşanın reliefinə uyğun inşa edilir. Tikililər əsasən 3 və 4, ən çoxu isə 5 mərtəbəlidir. Mərkəzləşmiş istilik sistemi ilə təmin olunan mənzillər isə tam təmirli olaraq sahiblərinə veriləcək. Mənzillərin mətbəxləri sahiblərinə bax bu gördüyünüz kimi mətbəx mebeli ilə təmin olunmuş, həmçinin zəruri cihaz və avadanlıqlarla təmin olunmuş vəziyyətdə təhvil veriləcək. Tikinti işlərində memari üslub qorunmaqla yanaşı, ərazidə olan hər bir tarixi tikili də mühafizəyə alınıb. Yaşayış kompleksinin ərazisində olan tarixi tikililər də qorunur. İşğal dönəmində ermənilər tərəfindən bir hissəsi uçurulan bu tarixi tikili də konservasiya olunaraq mühafizə ediləcək. Beləliklə, yaşayış kompleksində müasirliklə qədimlik həm bir arada olacaq, həm də tarixi abidələrimiz mühafizə ediləcək. Əlavə olaraq yaşayış kompleksində uşaq oyun meydançası, yaşıllıq zolaqları, xüsusi velosiped yolları və dayanacağı, yanğın su anbarı, elektrik yarımstansiya və generator mərkəzi də qurulur. Uşaqlar üçün əyləncə şəhərcikləri də vardır. Daha ki, burada belə deyək, Avropa sisteminə uyğun gölməsə sisteminə yaradıb, yağış suları o gölməsələrə olacaq və oradan suvarma sistemləri üçün sular nəzərdə tutulub. Tikinti işlərinin yaxın zamanda tam yekunlaşacağı planlaşdırılır. Beləliklə, 450 ailə yaxın zamanda öz doğma yurduna, Şuşaya qovuşacaq. Elnur Tofiq, Elmin İsfəndiyarov, Pərviz Mustafayev, ATV Xəbər.